hakkında peyğəmbərlərimiz və imamlar çox hədis deyiblər, çox danışıblar günahın həqiqəti, mahiyyəti barədə və bir çox bənzətmələr işlədiblər öz hədislərində günah barəsində. Günahı bəzi hədislər zəhərli oxa bənzədiblər ki, şeytan onunla, o oxla insanların ağlını, fitrətini və vicdanını nişan alır. Günah zəhərli bir ox kimidir, buyururlar, insanın ruhu ilə, qəlbi ilə vuruşur. Günahı təkrar elədikcə insanın ruhu və qəlbi ölür. İmam Səccad əleyhissalamın dualarında var. Allaha müraciət eləyərək, bir ilahi, günahlarımın böyüklüyü qəlbimi öldürür. Günahların ruhumu öldürür. Əlbəttə bu İmam Səccad əleyhissalamın təvazökarlığıdır. Amma günahın xasiyyətini bildirir. Günah insanın ruhunu öldürür, insanın qəlbini öldürə bilir. Nişanəsi də bu olur ki, insanın qəlbi əgər ölərsə, insanın xeyir işlərə rəğbəti olmaz. İnsanın ibadətə şövqü olmaz. İnsan xeyir işlərə meylsiz olar, ibadətin ləzzətini hiss eləməz. Bunlar hamısı günahın təsiridir. İnsanın qəlbinin bir qatili var, ruhunun bir qatili var, o da insanın günahlarıdır. Bunları deyəndən sonra İmam Səccad əleyhissalam Allahın bir lütfünə işarə eləyir. Bil ki, mənim qəlbim öləndən sonra sən mənə bir İsa qərar vermisən. Bilirsiniz, Həzrəti İsa ölüləri Allah izni ilə dirildə bilirdi. Həzrəti İsa'nın möcüzəsi idi. Allahın izni ilə ölüləri dirildə bilirdi. Buyurur, mənim ölən qəlbim üçün də sən bir İsa qərar vermisən. O İsa tövbədir. Tövbə vasitəsi ilə mənim ölmüş qəlbim dirilə bilir. Bunu sən qərar vermisən. Bu sənin lütfündür mənə, bütün bəndələrə. Onu da gərək Allah nəsib eləsin insana. Allah qismət eləsin insana. Ki insan tövbə eləməyə müvəffəq olsun, nail olsun. İnsan nə qədər günah eləsə, nə böyüklüyündə günah eləsə, onun üçün tövbə qapısı var və bağışlanmaq imkanı var. Tövbə Allahın insana verdiyi ən böyük nimətlərdən biridir. Yəni, qiyamət günündə insan haqq hesaba çəkilən vaxt, hesab zamanında, insan başlayacaq bəhanələr gətirməyə, üzürlər gətirməyə, bəzisi də haqlı olacaq üzürlərin, deyəcək, ilahi, məni şeytan Allahdır. Deyəcək, ilahi, nəfsim mənə Allahdır, qəflətə düşdüm, bilmədim, bunların hamısı qəbul olar, Allah deyər, başa düşdüm. Xəta eləmək insana xasdır, günah elədim, bilmədim, başa düşdüm. Bəs tövbə qapısına gər sənin üzvə bağlı idi. Yaxşı, bunu eləyəndən sonra niyə mənə tərəf gəlmədim? Məyər ağır şərtlər qoymuşdum, çətin bir şərait təyin eləmişdim tövbə üçün, xeyr. Səni qapımda saxlayacaqdım, xeyr. Qəbula yazılmaq lazım idi. İki rikət namaz istəyirdim səninlə. Mənim dərgahıma üz gətirib, alnımı səcdəyə qoyub, deyərdim məni bağışla. Buna nə deyirsən? Bunu da eləmədimsə, onda mən sənin üzrü necə qəbul edim? Kim getdi Allah qapısına bağışlanıb? Həzrət Loğman oğluna nəsihət eləyir. Ay mənim oğlum, hanı o kəs ki Allaha ibadət elədi, Allah onu zəlil elədi. Göstərək. Elə bir adam ola bilərmi ki, Allaha ibadət eləyə, Allah ona izzət verməyə? Hanı o kəs ki, Allahı axtardı, tapmadı? Ola bilməz ki. Hanı o şəxs ki, Allahı yad elədi, Allah onu yada salmadı? Hanı o kəs ki, Allaha təvəkkül elədi, Allah onu başqasının ümidinə qoydu? Hanı o şəxs ki, tövbə eləyib, Allaha yönəldi, Allah onu bağışlamadı? Bir dənə nümunə tapa bilməz. Bir dənə nümunə tapa bilməzsən ki, bir nəfər peşman ola Allahın qapısına gedə, Allah onu bağışlamır. Allahın bu geniş rəhmətindən sonra insanın haqqı var, bağışlanmayıb ölə, orada bəhanə gətir Allah. Deyə məni şeytan belə aldatdı, nəfs belə aldatdı, başa düşdü ya aldatdı, bəs tövbə qapısı sənin üzvə açıb.
Hər zaman gecənin, gündüzün hər saatında sən Allahın yanına, dərgahına üst tutub Allahdan bağışlanmaq istəyərdin. Allah da bağışlayardı. Günah öldürücü zəhər kimidir. Biri var cismin zəhəri. Zəhər içir adam ölür. Bu qorxulu bir şeydir. O birisinin yanında. İnsan ölümü ilə Allahdan uzaq düşmür. İnsan ölürsə o dünyadır Allahdan uzaq düşür. Bədənlər var, bir torbağa dəfn olunur, o torbağa şərafət verir. Kərbəla torbağının nə qiyməti var idi, heç bir qiyməti. Kərbəla torbağına İmam Hüseyn əleyhissalam dəfn olunmamışdan əvvəl onun heç bir qiyməti yox idi. Onun bir zərrəsini yemək haram idi. İmam Hüseynin pak, mütəhhər cismi ora dəfn olunandan sonra onun hər zərrəsi şəfaya çevrildi ki, insanlar şəfa tapır İmam Hüseyn türbəti vasitəsilə, Kərbəla torbağı vasitəsilə. Cismin ölümü Allahdan ayrılıqdır. Cismin ölümü qorxulu bir şeydir. Vay o gündən ruh ölə. Necə cismin zəhəri var, ruhun da zəhəri Peyğəmbər buyurur günahdır. Ruhun zəhəri günahdır. Ruh ölübsə deməli Allahdan ayrı düşür. Dünyada ayrılıqların ən ağırı Allahdan ayrı düşməkdir. O insan ki Allahdan uzaq düşür, hər şeyin əlindən verib. Onun heç nəyi yoxdur. Bütün dünyaya malik olsa da ən fəqir, ən yoxsul, ən zəlil insan o insandır. Bütün bu şeyləri günah eləyir, günah gətirir insanın başına. Günah bütün varlıq nizamına qarşı müxalifət eləyir. Bütün varlıq nizamı Allahın əmrinə itayət eləyir. Heç biri Allahın əmrindən çıxmır. Sən günah eləməklə bütün varlığın nizamına müxalifət eləyirsən. Yer, göy, ulduzlar, ay, günəş, hamısı öz nizamı ilə hərəkət edir. Nə üçün? Sənə ruzu vermək üçün. Bir meyvə əlvə düşəndə, bir çörək əlvə düşəndə ki, sənin qismətində oturmuşsan yeməyə fikirləş ki, bu mənə gəlib çatana qədər təbiətdən nə qədər hadisə baş verir. Bütün bunlar mənim üçün hərəkət edir. Bu neymətlər mənə çatıb, məndən də istəyirlər itayət edəyəm Allaha. Əgər itayət eləmirəmsə, qiyamət günü bütün bunlar hamısı təbii hadisələr məndən şikayətçi olacaq. Mən bütün varlığın nizamını pozdum. Mən yaradılış aləminin nizamını pozdum Allaha üsyan eləmək. Allah tövbə qərarı verir. İnsanlıq yolundan çıxandan sonra bu yola qayıtmaq üçün. Tövbə eləyə insan islah olar. Alimlərdən biridir ki, sobadan elə bir tüstü çıxır, gəlir bir pəncərəni qaraldır şüşəni. Sobanın tüstüsünün qarşısını alsın, şüşə də qaralmayacaq. Amma ondan qabaq gələn tüstünün qaraltısı, pası, çirki qalıb şüşədə. Gərək onu da təmizləyəsən. İnsanın günahı da belədir. Günahı tərk eləməklə ruh da qaralmır, çirklənmir. Amma ondan qabaq ki, günahların çirklənməsi, qaraltısı qalır. Onu gərək ibadət suyu ilə pak eləyəsən, təmizləyəsən. O zaman insan dəyişir. Həqiqi tövbənin mənası budur ki, insanlar ona baxır və təşviq olur tövbə eləməyə. İnsan var, məsələn, mən görmüşəm, onun namazına adam baxanda namaz bulmağa həvəslənir. Duasına baxanda dua oxumağa həvəslənir. Vücuduna baxanda adam istəyir dindar olsun. Tövbə eləyənin mənası budur. Tövbə eləyən gərək bir halətə gəlib çatsın ki, qohum, qonşu, dost, tanış, baxmasın ki, elə bunun bir dənə namazı artıq başlayacaq. Dünən namaz qılırdı, bir dənə namaz qılır. Yox, görsün ki, tamam dəyişir. Və şövq yaransın, rəğbət yaransın. Bunu görən insanlar rəğbətdənsin bunun kimi olmağa. Tövbənin mənası Allah çağırır, diqqətli insanlar o dəvəti eşidir. Qədir gecəsində Coşan Kəbir duası oxuyurub başqa günlərdə də. Allahın min adını yada salırıq zikrindir, min adı. Açın, baxın o duaya. Min addan cəmi 5-6-sı qəzəb adlarıdır, qəzəb sifətləridir. 900-dən çoxu rəhmət sifətləridir. Baxın o duaya, 900 addan çoxu rəhmət adlarıdır. Allah bu ilə bizə demək istəyir ki, məni rahat qəzəbləndirə bilməzsiniz. Çox rahat qəzəbləndirəm, gec qəzəbləndirəm. Nə qədər siz günah eləsəniz də mən neymət verirəm sizə.
mən ruzumu verməkdə davam edirəm. Xəstələnirsiniz, şəfa verirəm sizə. Çətinliyə düşürsünüz, kömək edirəm sizə. Məni çağırırsınız, mən cavab verirəm. Hər zaman sizi qəbul etməyə hazıram. İnsan gedə bu Allahın qapısına, deyə ki, lahi sən demisən ki, mən əkramın əkramıyamdır. Yəni, kərimdir. Kərim insanların xüsusiyyəti nədir? Kərim adamın qapısına gedərsən, deməz ki, nə gətirmirsən, deyə nə istəyirsən. Allahla da insan belə danışır, deyə mən sənin qapıda gəlmişəm, məndən soruşma nə gətirmirsən, nə namazın fərdi namazdır, nə orucun, nə ibadətin. Məndən soruşma nə istəyirsən, mənim də bir istəyim var ki, məni bağışlayırsan. Bağışlanmaq ümidi ilə sənin qapıda gəlmişəm. Hər yana getdim, gördüm ki, mənim kimi möhtac varlıqlar. Səndən başqa kimi gördüm, hamısını vəfasız gördüm. Onları sınayandan, imtihana çəkəndən sonra indi sənin qapıma gəlmişəm. Sən də elan eləmsən ki, mən ən kərim şəxsəm. Möhtac adam, kərim bir şəxsin qapısına gələ, necə ola bilər ki, onu sən əli boş qaytarasın? Heç zaman mümkün olmaz. Allahdan gözəl kimdir ki, insanın günahlarını bağışlayır? Bu hədisi də təbəllük üçün mən deyirəm bir daha ki, doğrudan da insan düşünsə bu hədisin üzərində bilər ki, necə bir Allah yaradır onu. Allah haqqında mərifət olur. Peyğəmbər özü buyurur. Buyurur, mən şəxsən Allahdan neçə dənə şey istəmişəm. Allaha dua eləmişəm. Demişəm, biri də bu olub ki, demişəm, ilahim, mən sənin həbibinəm, sən məni çox istəyirsən. Və mənim istəyimi sən cavabsız qoymazsan. Ola bilməz ki, mən səndən nəsə istəyəm, sən qəbul eləməyəsən. Yusuf Peyğəmbər bir gün baxır, Misirin şahıdır Yusuf Peyğəmbər. O dövrdə pəncərədən baxır, görür bir nəfər keçir. Ayaq yalın, çox sadə, yamaqlı geyimdə. Yusuf baxır, görür bu yoxsul adamlığı yolundan keçir. Cəbrail nazir olur, deyir, Yusuf, bildin bu kimdir yoldan keçən? Dedi ki, yox, bilmədim. Yadındadır, Züleyxa sənə təcavüz eləmişdi. Sən qaçıb getdin, arxadan köynəyini cırdı. Ondan sonra Misirin şahı Züleyxanın həyat yoldaşı gələndə o sənə böhtan atdı. Dedi ki, o mənə təcavüz eləyib, yadındadır. Yadındadır, beşikdə uşaq Allahın izni ilə. Qundarda, beşikdə uşaq şəhadət verdi, dilə gəldi. Dedi ki, Yusuf günahkardır, çünki onun köynəyi arxadan cırılır, yadıva düşdü, dedi bəli. Həmin o uşaq ki, sənin haqlıqla şəhadət vermişdi, o adamdır ki, indi keçir. Dedi, onu çağırın, gəlsin. Dedi ki, onun paltarlarını dəyişin. Ona yaxşı paltarlar verin. İndi Yusuf Misirin şahıdır, Misirin əzizidir. Paltar verin, libas verin, yemək verin, onu maaşla təmin edin. Bunların hamısını deyəndə Cəbrail təəccübləndi və heyrətə gəldi. Yusuf soruşdu ki, Cəbraildən, Allahın mələyindən ki, sənin təəccübünün səbəbi nədir? Dedi ki, bu bəndə bir dəfə sənin haqlılığa şəhadət verdi, onun əvəzində bu qədər şey verdi ona. Allahın rəhmətinə təəccüb edirəm ki, bir bəndə ki, bir ömür deyə əşhədu ən la ilahə illallah, gör Allah qiyamətdə nə verəcək? Pepe